Gəncədə ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə şəhərin Atatürk prospektində qeydə alınıb. Hərəkətdə olan Toyota Corolla markalı minik maşını idarə etmədən çıxaraq yolun kənarında olan ağaca, sonra isə işıq dirəyinə çırpılıb. Qəza zamanı bir nəfər hadisə yerində ölüb, iki nəfər isə xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Qəzada ölən şəxs 1989-cu il təvəllüdlü Emin Abdullayevdir. Faktla bağlı araşdırmalar aparılır.